Gaga, haradan kalmıştık ana biz? Teyzeden başlayan, yok ana, kimdi ana bir tane teyzeden başlayan? Ona bu neydi ana, kırgın düştü gözü görüm ala. Sen bir rol göreyin ağırlık ala, biz haradan yok. Ana gelip çıkmışık ala biz. Gagaşım, diyan, gözü görüm yazma düşmedi ala. Ala ben üzümünüm, senaryolar yattan çıktı ala. Malik, temiz zibilin çıkartmışsan ala üzümünüm, temiz zibilin çıkartmışsan. Ala bir cümlen bir video atan lan ala. Senin yadımdan çıkın ama harada kaldım. Ala gagaşı da encirilendi ya neyse, burada dayandık diyesen. Gaga, ele hatırlayıram ki benedi. Yakin ki düzgün gedirir. Yəqin ki düzgün gedirir qaqa. Sizi mən adam bilib, sizi mən adam bilib bura götürmüşəm. Bu nətər adam da bir nəfər girir, bütün mənim adamlarımı şuman eləyir çıxır. Belə şey ola bilməz qardaş. Bu adam bildiyin dəlidir. Bildiyin dəlidir. Mənim maşınımı əncür eləmiş, ye konkret. Vurub əzmişdi. Allah qorxuram ye bundan, özüm ölüm qaqam, qorxuram bundan. Allah üstümə gəlir, özüm ölüm, üstümə gəlir deyəsən bu, hə? Qaqa bu dəlidir ya, sən öldürən dəlidir uşaqlar. Bizdən gələ gör. Allah Lexus, gəl görüm bura. Şabiş, görə də bilmirəm səni, görə də bilmirəm. Gəl görüm bura, tez ol öldürdülər məni, tez ol. Baş üstə müdür, baş üstə, gəlir indi. Allah hara gəlirsiz ana, hara gəlirsiz ana, qaqaşım. Gedim bir dənə uşaqla danışım, ala deyim mənəm, ala, məni görməyib bir dəqiqə. Qaqa, nətənsən, salam aleyküm. Aleyküm salam, salamatçılıqdır, gəl dalımca, ala, gəl dalımca, ala, kəmbüzül kimi orada durub baxma, ala. Çıx gəl dalımca, ala, bayaqdandan dayanmışsan orada, buy. Gözlüyürəm axı səni, ala, bayaqdandan qırğın müsibətdir, sən oturmuşsan orada, eləmiş simitska çıxdın, gəl görüm, ala. Şu an hamca buyun. Ay qaqa, bu lotur şəmildir də deyəsən. Qaqa açar yoxdur da, açar yoxdur. Mən nəylə gəlim bura? Nətər xotduyum bunu? Xotlanmır axı bu. Start stopdur, açar yoxdur bunu. Bunun təmiz başı getdi. Rəis bizə görə, bu adama görə bizi danlayır kişi. Ay 5 nəfərsiz. Düşün görüm bunlar eləyin bunu. Düşün. Hamımız əlimizdə silahla zandan düşün bunun üstünə. Amma bunların başları getdi qaqa. Düş maşından aşağı. Acam. Gözü görüm ala. Gəldi yə qaqaşımız gəldi yana. Oy dedan vay ala. Bir dənə ileski qaxdın göyə. Həzrət Abbas şapalağı binən qoydum buna lalan. Konkret cırıq cırıq. Ala cırıq cırıq qaqaşım. Uçduq ala uçduq özüm elim. Ala mən bundan sonra adım Loti raketdir raket. Oy dedan vay nə dər qoydum ala. Qaqaşım özüm elim o vaxtı qaqaşımız bir dənə eski getdi. Lexusa bir dənə eski kəllə cırıq cırıq lan qaqaşım cırıq cırıq. Qaxdı göyə bir dənə təpik. Qaxdı göyə bir dənə eski. Üzü yuxarı nə dər çırpındısa cırıq cırıq oldu da maşın. Ala qaxdım bir dənə göyə bir dənə eski bir dənə qoydum maşına. Qaqa maşından rəsən əlamət qalmadı. Bir dənə də qoydum. Motor zad qoydu belini çıxdı getdi də. Maşının altından girdim. Qaldırdım maşını, qaldırdım ala. Hana qaldırdım ala. Maşını qaldırdım, çırpdım yenə cırıq cırıq. Partladı yana maşın sənin. Əlvi sal aşağı dayan. Ay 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 nə qara gözü görmə, gözü görüm. Ala əlimdən silah oldu. Ala nə oldu buna? Cibli çıxdı. Ala qaqam əlimdən silah oldu. Oy dedam vay. Ay qardaş, ay bala mənim maşınlarımı nə üçün qoydu bu? Mənim adamlarımı nə üçün qoydu bu? Ala bu niyə inirək ki? Ala adamlarım getdi. Vay vay bahalı maşınım cırıq cırıq oldu. Ala qardaşım bu nə qarır ola? Ala bu cənglikdən van fantamdır. Ala bu birliyin əməlli başlı Jean Golong fantamdır. Ala fantam deyin nə deyirlər ona? Oy dedan vay qaqa. Nə qarır ola bu? Ala adamlarımın üstündən girdi altından çıxdı. Oy dedan vay. Ala bu Lexus'un ağır da ki qaldırdı göyə düşdü aşağı yerə. Danışan mədim sən öl. Bala getdi. Getdi mənim sərvətim bala. Bu adam dəlidir, bu adam dəlidir qardaşım. Ala bunun qabağında adam deyənlər, bu tank deyə bildiyin tank. Jackie Chan'dır qardaşım, Jackie Chan. Oy dedan vay, ala mənim neçə milyonluq maşınım. Cırıq cırıq, ay Allah. Nə günə qoydu ala maşınımı. Oy dedan vay, bütün sərvətim dağıldı. Ala nə qardaş, o boyda Lexus'u qaldırmaq olar ala. Bu lotu şəmi nə qarır ki, bu lotu şəmi nə qarır qardaş. Ala gəlir üstümə, sən öl gəlir üstümə. Otur maşına, otur maşına. Xotta görüm bunu, xotta görüm. Ala bu xotta maşını qaqam. Ala bu nə oldu? Ala bu start stop baqa düşdü elə bir. Tez ol. Yandır görüm maşını. Yandır. Cır aranı qaqam. Cır aranı. Oy dedan vay ala. Qaqam burdan bizə nətər çıxmaq lazımdır. Raket kimi. Qardaş raket kimi qaçıb getmək lazımdır burdan. Cəld ol. Ala sən də çəkil bu kapot qaldı təkərimin altında. Ala kapot çəkil altımdan. Çəkil görüm o tərəfə. Sürədə bilmirəm. Qaldı təkərimin altında bala. Keç görüm bu tərəfə. Vay dadam vay imkan vermədi mənə. Qoy belinə qardaş. Qaqa bu lotu şəmi nə ürək elib ay. Qaqa vuracaqlar səni. Qaqa tapancaları var əlində. Qaqam tapancaları var əlində. Ola qaqa lotu şəmi nə qarır ki? Oy dadam vay ola.
yala. Oy dedem vay. Adam bildiğin Jack Chan'dı da kardeş. Bildiğin Jack Chan'dı yala. Belin içine hemen adam görmemişim kardeş. Ola ne inir ya? Oy da tepeyle zaten. Ola kelle vur raşçı maşına kelle. Lotus Hemi ne bilmem. Ola ben böyle tanımırdım da. Yani ben aldım yani ben yanımda duran da. Hep acından ölenin birini okşurdu. Ola ne bileyim belin içine o deli da. Ki başı geydi başı bunu. Hekki başı geydi. Hemen bundan gari uzak durum. Özüm ölüm. Ben bundan uzak durum. Zibile salar beni kaka. Onsuz da borcunuz adın içinde batıram. Bu adam ne bileyim ola. Bu adamı tanıyan günden ben başım zibilden ayrılmır da kardeş. Ben başım zibilden ayrılmır bu adama göre. Ola kakaş maşın çıktı getti kaka maşın çıktı getti. Ola kaçtı getti kakaş. Kaçtı dayı da bilmirəm. Məni də gətirib saldılar bura. Açarım zadım da yoxdur kaka. Əməliyyat tədbirləri mənim verdiyim tapşırığı əsasən yerinə yetirilsin. Porsche markalı avtomobil. Adam qaçırdaraq bir nəfərin həyatını təhlükəyə atıb. Hal-hazırda bu işlə bağlı böyük bir araşdırma aparılır. 3 ədəd BMW markalı avtomobil. Yol polisi xidməti. Yolda gördüyünüz bu Porsche markalı avtomobili təcili variantda mənim tapşırığım ilə gətirirsiniz mənim yanıma. Mən bunu bir dənə normali sirkəliyirəm. Görün bu adam kimdir ki öz başına bizim ümumiyyətlə xidmət etdiyimiz məkanda öz başına adam qaçırdır, adamı həbs edir. İcra başçısı olan yerdə sən kimsən qardaş? A777 AA77 nömrəsi belə yoxdur. Çox yaxşı. BMW-lər tutun gətirin onu yanıma. Zibilə düşdüm qaqam, zibilə düşdüm konkret. Mən nətər eləyəcəm çıxacam burdan. Porsche var da altımdan da BMW-dən qorxan deyilik şükür Allaha. Bir dənə reski alaqır oldu gözlə görüm. Bir dənə reski götürdü, bir dənə reski götür. Hoppa, bunlara fekat, bunlara fekat. Bir dənə reski, bir dənə reski atdın reyə qardaşım. Baxdın arxıya. Qabağımda nə var? Qabağımda bir dənə BMW maşında başı gedib baxmayın ona. Pollu burdan buraxırsan yavaş-yavaş. Bir reski qazı basırsan onlar tərpəşənə qədər qardaşım. Mən bir dənə sağ sol hoppa qardaşım bir dənə vəziyyətdən çıxır. Gedin indi fırranın gəlin məni tutarsınız. Tamam reis, tamam narahat olmayın. Həll eləyəcəyik biz. Uşaqlar hazırsınız da? Hamınız dörd gözünüzü açırsınız. Qaqam, sən sağdan mən də soldan bir dənə reski qazı veririk. Bunu sıxışdırırıq. Girir maksimum ora orada tuturuq onu. Başa düşsən qıraqları tuturuq ki kəsməsin oradan. Arxa-arxaya gəlir. Hara gələsən, tutmuşuq qabağını, hər tərəfi tutmuşuq. Hardan keçəsən burdan? Bir damcı sıx qabağa, bir damcı sıx qabağı. Ola, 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 yandır görüm maşını. Ay, yandır görüm. Oy, dedom, vay, ola, bunu qardı. Qardaşım, bu nə keçişdə belə düşün. Oy, da, nolofka fırrat. Bək, nolofka. Qaqa, nə qarsın? Döndər də rəis tapışır. Bək, rəis tapışırıq verib bizə. Ola, bu əməlli başda ofdos çıxdı ki. Ala, qaqa, elə ağıllı-ağıllı danışsan ki. Ala, yol açıqdır, yala burdan. Qaqaş gəlib keçəcək indi biraz ana. Oy, dedom, vay, ola, gəldi keçəcək inə də ola. Gəldi keçəcək inə də qaqaşım. Nolofkanı gördüyü sən canı. Bir dənə reply ver, bir dənə qaqaşım. Reply ver burdan. Gəlir, gəlir, gəlir. Bir dənə burdan qaqaş. Bir dənə burdan qaqaş. Bir dənə, bir dənə buna bax. 100 zona var. 100 zona var. Nolofkaya bax ana. Ana nolofka qaqaş sürür da ana. Qaqaş özüm ölüm. Sürmək nədir bilinlər. Ana ana dayı deyə bu sürən qaqaş da deyir. Ana nolofkaya adam ləzzət edir. Ana bir dənə detallı şəkildə, bir dənə detallı şəkildə. Ana bizim maşınlar yerindən götürənə qədər Porsche cırdı ana, cırdı. Qaqaşa bax ana, ana ana bir dənə baba, bir dənə baba reski. Oy, don qaqaşım. Porsche gedirmiş ana. Mən heç elə bilmirdim. Porsche qaqaşım. Son maşınlardan biridir. Ana bir dənə qənədi yox sənin. Qənədi olsa əməlli başlı qanad açıb uçacaq. Üzü normal illərindəndir. Ana bizdə də BMW var qaqaş. Amma yeni 2 dizeldir. Ana 2 dizel motorla. Ana yox deyəsən bunlar 2 dizel deyil ana. 4-4-dür. Damay qaqaş, damay, damay cırın cırın ananı. Tutaq bir dənə buna reski. Canavarlar. Mən də bunları izləyirəm qaqaşım. Görə indi məni çıxardıblar da bir söhbətdən. Ana bu nədir? Göynə çıxan maşındır. Yana əməlli başlı. Ay mən ilişdim qaldım burada. Təkər vurdu bunu. Rəis öldürəcək bizi. Təkərimiz getdi. Ay maşının təkəri böyrü üstə qaldı. Təzə maşın idi. Ay mən üstümə. Ay bu nə oldu buna? Qalxıya zola vermək olmur. Bunlar yerlərindən tərpənə qədər bala. Gözün hara gələsiz çatasız. Ay kişi. Ay 10 dənə BMW gətir bu Porsche-yə çatandır. Ay buna bax bir dənə. Heç nə eləmirəm. Bax əlimi uzatdım belə. Dayanmışam. Bir dənə reski qazı basıram. Bir dənə reski qazı basıram qaqaşım. Yəni gedir də bu maşında. Yəni BMW buna çatası bir maşın deyil bala. Uçuruq, uçuruq. Qardaşım, normalni, normalni. Allah arxamdadılar. Ay qabağa bax, qabağa bax. Bir dəqiqə girəsən. İç kimi ora bura. Oy, dedam vay. Oy, dedam vay. Cırıq cırıq da, cırıq cırıq.
Askırmasam olmur da kardeşim. Oy dedem vay. Kardeşimiz Porsche ile bir senir. Kalktı göğe. Reski bir tane reski düştü yere. Dayım Porsche ile gör ne tər haqqa verir. Ya bunlar beni tutsalar haqqı. Haqqı yani bırakmayacaklar beni. Ben Porsche'mde normal geden de prosto teker reski kalktı göğe. Tutmadı da yol tutuşu itti tekerde. Girdim lan maşını girdim. Bunu da saymayın da indi bunu bu kadar süratten sürerim diye. İstersemez ay yol yoxa çıktı. Ay yol hara getdi. Möhkəm bir qaza baş verər. Tutun gətirin adamı yanıma. Tutun gətirin. 3 nəfər yol polisi vermişəm. Qardaş, ikisi yoldadılar, ikisi. O birisi hardadır, mənim başım çıxmır. Bu qaldırın dronu muronu göyə. Bu nətər gedir beləncəsinə. Güllədir bu bildiyin. Güllə. Nə qar mən Ferrari zat gətirin mən bu adamı tutub gətirəsiz siz. Ay bu qaqam bu nətər gedir cırıq-cırıq oldu maşını. Allah siz də yavaş gedin. Bu dövlətin verdiyi maşındır. Qəşəng BMW. Normaldir. Səninə xoşum gəldi. Sənin qəşəng. Mən tərifnamə yazdıracam. Ola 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 qoqaş biri girdi, biri girdi. Ay getdi maşınlarım qardaşım. Dövlətin maşınlarına xəsarət yetirdilər. Yavaş yavaş gəl. Ay sənə demədim beləncəsinə sürmə. Ay sənə mən təzəlicə öyrətmişəm. Bu sürüşü. Boy da ola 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 uşaqlar getdi əlləqli. Uşaqlar cəhənnəmi maşın. Maşının qiyməti bilsən nə qədərdi. Ha icra başçı öldürəcək bizi təzə bizə təhkim olunmuş maşınları cırıq-cırıq elədiyi bir nəfərin üstündə. Ola bu neyinir qardaş bu neyinir? Tutun gətirin görüm onu göyə səbrinlərimlə oynayırsınız məni. Bu nədir yola beləncəsinə? Qardaşım, ona bu hoqqa verir. Ona bildiyin hoqqa verir. Buna bax bir dənə sənin canın. Oy da ona arxa arxa bir dənə riski vurcutdu. Ona BMW-nin qabağı getdi də konkret üzümün. BMW-nin qabağı getdi. Porsche-yə bax heç nə olmayıb. Ona Porsche canavardır da yenə. Neysə bizim uşaqlar da tezliyindən avraqqa qaz verirlər. Ona süründə sürün. Ona mən olsaydım çoxdan tutardım ona onu. Qınamıram. Qınamıram ona səni. Ses getdi qaqalar özümünüm sesim batdı. Ona bayaqdan qısqır bağır sanmışam danışa da bilmirəm. Qaqaşın üzünə zibin. Ona görə danışa bilmədin. Ona sesimiz dadımız batdı sənin. Bir dənə abnableniya verim özümə. Ona bəlkə də praşivkadandır. Ona söndürüb yandırsam düzələr görəsən. Nə oldu ona ses getdi sənin ses getdi. Elə bir videoda getdi də yəni. Salamat. Cəl tutun onu gətirin mənim yanıma. Mən üçün həqiqətən də bu qədər polis əməkdaşını tökmüşəm bir nəfərin dalıca. Siz bir nəfəri tutub gətirə bilmirsiniz. Bu adamı tutun təcili gətirin yanıma. Kim olursa olsun fərq eləmir, ən vəzifəli şəxs belə olsa, bizə heç bir dəxlisi yoxdur. Mənim tapşırığıma heç kim şübhəli şəkildə yanaşa bilməz. Kim olursa olsun tutun gətirin onu mənim yanıma. Cəld olun biraz. Baş üstə reis, baş üstə 2 dəqiqə tutub gətiririk onu. Narahat olmayın. Canavar kimi Mercedeslər BMW-miz var. Canavar kimi BMW-lərlə onu tutub gətirəcəyik sizin yanınıza. Qardaşım, nətər yaxın çatırlar, ola bunlar. Oy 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 yavaş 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 yavaş. Bu Porsche heç nə olmur ki, Porsche neyinir qardaş? Porsche neyinir? Bütün maşınlarımız zadımız hamısını cırıq-cırıq elədi. 3-4 dənə maşın almışdıq təzə özümün. Bütün şöbənin maşınlarının zadını cırıq-cırıq elədilər. Ola Porsche dayanmır, Porsche. Qaqaşım, dayandıra bilmirlər. Bu BMW-lər Porsche-ni dayandıra bilmirlər. Bu nətər gedir, beləncəsinə gediş olar. Bütün kameraların zadının altından hamısından çıxır gedirsən. Uçdu qardaş, uçdu. Allah tez cəld olun da, cəld olun da. Rəis tapışıq verir ki, tutun gətirin adamı. Heç kim heç nə eləyə bilmir burada. Qaqam, gözlə görmə. Bu Porsche neymiş ola? Bu Porsche mən belə bilmirdim bunu. Yaxşı ki mən bunu götürdüm bu qoza vaxtımda bu Porsche nə qarır qardaş? Porsche konkret, yəni cırmaqlayır da yeri də qaqam. Cırmaqlayır da yeri. Yavaş, yavaş, yavaş. Normalni sür. Normalni sür qardaşım, normalni sür. Harda divar var, bordyor var. Getdim açdım, cırıq-cırıq oldum özüm elə. Düzgün, düzgün. Porsche, qoymaya bizi tutsunlar. Məzələnirsən sən. Bizi tutsalar aparacaqlar içəri. Mənim o boyda varım dövlətim var. Sür görüm, normalni sür qardaş. Normalni sal içəri. Hop. Ala biz sən də düzgün düzgün get də bu. Tutdular bizi tez ol tez ol qardaş tez ol sür getdik sür getdik. Uşaqlara zəng eləyim. Alo. Nə qədər adam var hamısını yığın hamısını yığın gətirin tez olun tez olun mənə kömək lazımdır tutacaqlar məni. Polislər düşüb arxamca. Uşaqlardan nə bilim kim var kim yoxdur. Ala gözə gözə qaqa qaz ver qaz ver qaz ver. Pul ola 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 yavaş yavaş. Oy dedam vay oy dedam. Bu adamların hamısını çağır görüm hamısını çağır burdan bir dənə lötqədən mötqədən təşkilələrə qaçın mən. Ala bir dənə adamı tuta bilmədilər. Ala sənin bir dənə adamı tuta bilmədilər qaqaşım. Ala tutun da ala bu adamı da. Ala sənin heç kim tuta bilmir ala bu adamı qaqaş. Nətər olur ala bu qaqaş. Əməlli başlı dayı sürür ala bizim bu özüm elim YP-xanlar tuta bilmədilər ala bunu. Düz deyə maşın da canavardı qaqaşım. Maşın ala neyinir ala bu özüm elim. Ala bu şir ürəyi yiyib ala beləncinə. Ala Porsche-ni camaat qazıb elmir ki ala birdən bambat benzin qədər. Ala bu göydə uçur ala bu dayı neyinir ala bu. Nə yiyib görəsən sən bu. Oy dedə.
Baydan vay ala, baydan. Küçdü zırıq zırıq olacaqdı ala. Oy dedam, heç nə olmadı yana maşına. Ala maşın bu qədər möhkəm olar, qaqaş. Hələ bu adam əməlli başda ağın çıxartdı şey, ağın çıxartdı. Bu adam əməlli başda tullanır, göydə tullanır. Bunu bizim uşaqlar hardan keçsinlər, bura keçmək olar, başı xarabdır bunun. Heç bir biz gəlməyin, arxası, bu tullanmayın, maşınları zırıq zırıq eləyərsin. Birinə 150 min dollar pul vermişəm, ki bunun. Narahat olma reis, narahat olma, tutacam mən bunu, tutacam. Ala hara tutursan ala, maşın qaynatdı yana, zırıq zırıq oldu maşın. Gəlin 3-4 nəfərin də gəlin, onu uzaqdan izləyirin, görək bunların ağaracaqlar. Ala bunlar düzgün maşını sürə bilsəydilər, onu çoxdan tutmuşlar ala. Biri girir badımcanlığa, biri girir suyun içinə özüm elim, biri maşını zırmaqlayır, ala buna buna getdi girdi bunun içinə. Ala bunu eləsə eləsə qaqaşımız yeni yanacaq, başqa cür mümkünsüz bir şeydir. Görəydi ala, görək səsimiz gələcək yerinə. Ayağıma nə ilişib ala mənim, ala qıpsusunu qabağa çəkə bilmirəm ala, panyatonu dağılır ala bütün hərdənib cırıldayır. Qaqa, salamatı neyin ala, gözlüyün qaqaşım, gözlüyün özüm gəlim. Uşağı da gətirdiyin çıxartdığın öz yanımıza. Uşağı da nəyəsə vermişik polisdənə, biraz psixologiyası pozulub qaqaşım. Biz gözlə bir dənə, qaqa o əməlli başlı tullandı ala, mən bununla tullana bilərəm görəsən, qaqa. Nağarım ala, getməliyəm ala, başqa cür mümkün deyil, ona keçmək lazımdır ala. Verdim polun arxıya qaqaş, yox, deyən, ver qazı, ver qazı, ver qazı. Tullanarıq ala məncə, basırsan yüngülcə, yavaşca, birdən belə reskin qazı basma, normal, normal. İndi polunu dirən qazı, polunu dirən, hoppa, qəşəng, qəşəng qaqaşım. Normali tullan, normali tullan, döndər, döndər təkəni, döndər təkəni. Ala suya yoxdur ala, suya yox, suya yox qaqam, suya yox. Ay dedam vay. Ala püstür, qazı ver, qazı ver, qazı ver, çıxar, çıxar, çıxar. Ala motor vurdu, motor vurdu, ver, ver, ver qazı. Ay dedam vay, tullana məli. Qaqaşım, tullanacam ala, xeyni yoxdur ala. ABS söndür ala, söndür bu ABS qaqaşım. Mən onu tutacam qardaşım. Getdiyim, ben yavaşım var. Bu burdan nətər tullandı, onun roboku var da qaqaş, onun roboku var ki tullana bilir mənə içinə. Hoppa, qaqaş düşdü yerə. Verdin qazı, yavaşca, ehtiyatsın, ehtiyatsın. Hardadır, yala bu, hardadır, görə bilmirəm, hardadır. Ala gördün bunu, saxla ala, saxla, gəldim, gəldim, saxla, gəldim, saxla. Hoppa, yüngülcə bir dənə reski buna vurdum. Gözlə hara vurursan sən bu maşın. Qazı ver görüm, ver qazı gözüm. Arxaya ver, çəkil görüm, mən dirəmək istəyir burada. Mən saxlamaq istəyir, döndər polunu, döndər ABS söndür, söndür bu ABS-i. Dart görüm, əki, dart görüm. Bu maşın suya dayanıqlı maşındır, basırsan qazı, gəldim, gəldim. Ala bu dənədir, ala getdi girdi suyun içinə. Ona vay vay, suyun içinə girdi qaqa, öləcək ala bu bir dəqiqə, boğulacaq ala suyun içində. Ona qaqaşım çıxdı getdi ala, əməlli başdı. Bu lotuş əmi indi öz aləmində güya bunun yanına getmək istəyir. Buraxın, buraxın getsin, buraxın getsin, tutsun adam gətirsin yanına. Görək nə olacaq? Bu tullanmaq istəyir, kişinin oğluna bax, kişinin oğluna bax. Oy dedam vay, tullandı, halal deyə sən öl buna. Nəsə tutun gətirin adam görüm. Adam əməlli başdı getdi girdi suyun içinə, qaçdı çıxdı getdi. Bizim bu adamlar nəyə işar yarayır, mən başım çıxmır. Oydo reis bizim ağzımızı zıracaq, tuta bilmədi ya adamı. Ayət 4 nəfər adam idi, bir dənə adam bacara bilmədi bundan. Nujenni ala, nujenni, bu boyda adam bu adamla bacara bilmədi. Tuta bilmədi onu özüm elmə, biyabırçılıq, sən öl biyabırçılıq. Sür qaqam, sür, reis çağırır, sür getdik. Qardaş belə şey ola bilməz, yəni bu reis ağzına gələn deyəcək, biz ağzına gələn deyəcək qardaş. Yandır görüm, yandır, yandır, ışıqlarımızı da yandır. Cəld ol, cəld ol, qaç arxaya, qaç. Nə bilim ala, lötqədən zatdan bir şey tapsınlar. Suyun içindən çıxartsınlar adamı. Nətər eləyəcək, heç xəbərim yoxdur. Nəsə bizdə bir şey yoxdur, getdik suyun içinə, qalanı görə sözü həll eləyər. Davay. Qaqa, hər şey yaxşıdır yana. Mən nətər qayıdacam arxaya. Mən indi onun şotuna tullandım bura. Qaqaş da dayıydı, qaqaşı ilə girdi suyun içinə, çıxdı getdi. Biz nətər qayıdacaq ona arxaya. Bir dənə gözü görüm hər tərəfə baxın. Sağımıza, solumuza. Qardaşım, buranın çıxışı yoxdur yana. Ala bura nətər yerdir, sən canı. Mən indi maşını hara atacam ala? Maşın qaldı burada. Vay dedan vay ana, zibilə düşdük yana biz. Ala bu zibili qoymuş burdan bura tullanmağa, bu oradan da bura tullanmağa qoyundu. Ala indi nətər tullanacaq ala oradan bura. Şeynin maşın qaldı burdan. Biyabırçılıq. Üzmənin biyabırçılıq. Şeynin saat 4-dür, 5-dür. Hələ də qalmışam burada, heç kim gəlib eləmir ala. Ala mən adam yerinə sayan yoxdur ala. Mən bu boyda əziyyət çəkdim, tullan oradan, oradan atdan, burdan atdan. Qaqaşım qalmışam saat 4-dür, heç kim yoxdur ala. Üzəyəcək heçim mən, nağarım ala mən.